Albaniya tarixində ilk dəfə olaraq bu ölkənin ərazisinə boru kəməri vasitəsilə təbii qaz daxil olub. Trans-Adriatik boru kəmərinin sınaq işləri çərçivəsində Azərbaycanın ilk qaz molekulları Albaniyaya çatıb. Bu barədə CBC Soqarın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov məlumat verib, bildirib ki, bununla da Albaniya yeni imkanlar əldə edib. Bu əhəmiyyətli məsələdir, çünki Albaniya perspektivdə Avropa Birliyinə daxil ola biləcək ölkələr sırasındadır. Və növbəti addım İtaliya ərazisinə də qazın çatdırılmasıdır. Albaniya qazın, texniki qazın çatması bu deməkdir ki, artıq Yunanistan ərazisində bütün sınaqlar uğurla tamamlanıb. Artıq boru kəməri Yunanistan sərhədində işləkdir. Hazırda Albaniya daxil olan qaz kommersiya qazı deyil, həm də hələ Yunanistana da hələ kommersiya qazı daxil olmuyor. Bunlar texniki qazdır, sınaq məqsədilə vurulan qazdır. Və bütün sınaqlar Albaniyada da tamamlandıqdan sonra, uğurla tamamlandıqdan sonra artıq Adriatik dənizinin dibindən gedən borulara və İtaliyaya qaz ötürüləcəkdir. İbrahim Əhmədov bildirib ki, artıq TAP-ın tamamlanmasına az vaxt qalıb. Koronavirus pandemiyasının geniş vüsət almasına baxmayaraq, TAP-da işlər qrafika uyğun olaraq davam etdirilir və hələ ki, gecikmə müşahidə olunmayıb. O qeyd edib ki, pandemiya ilə əlaqədar hər hansı fövqəladə hal baş verməzsə, bu il ərzində TAP üzrə bütün işlər başa çatdırıla bilər. Qeyd edək ki, Cənub Qaz Dəhlizinin bir hissəsi olan Trans-Adriatik boru kəməri ilə ilkin mərhələdə Hərli Şahdəniz 2 layihəsi çərçivəsində hasil olunan qazın 10 milyard kubmetrinin Avropaya nəql olunacağı nəzərdə tutulur. TAP vasitəsilə Bolqarıstanın qaz ehtiyaclarının 33%, Yunanistanın 20%, İtaliyanın 10,5%-nə qədəri ödəniləcək.